Ukrayna silahlı qüvvələri Çernigov vilayətinin 5 yaşayış məntəqəsini azad edib. Məlumatı Ukraynanın Şimal Operativ Komandanlığı öz Facebook səhifəsində yayıb. Məlumata görə Rusiya silahlı dəstələri bütövlükdə döyüş qabiliyyətində deyil. Zabit heyət arasında vahimə var. Hesab edirlər ki, ali hərbi siyasi rəhbərliyi onları atıb. İndi Çernigovun yaşayış məntəqələrində Ukraynanın dövlət bayrağı dalğalanır. Əməliyyat nəticəsində Rusiyanın ələ keçirilən 2 zirehli döyüş maşını bundan sonra Ukraynaya xidmət edəcək deyə məlumatda bildirilib. Qeyd edək ki, bir müddət əvvəl Ukrayna silahlı qüvvələri Xarkov vilayətinin Derqaç şəhərini Rusiya hərbçilərindən tamamilə azad ediblər.